Ermənistan yeni təxribatlar planlaşdırır. Azərbaycan ordusuna hazır ol əmri verildi. Bölgədə yeni qarşıdurmanın fitili yandırılır. Xüsusilə Ermənistan baş naziri Nikol Paşinyanın Moskvadan qayıtdıqdan sonra verdiyi bəyanatlar və Bakının ordunu hazır ol vəziyyətinə gətirməsi təxribatların ola biləcəyindən xəbər verir. Bakı-İrəvan xəttində sülh danışıqlarına dair böyük ümidlərin yarandığı vaxt Ermənistan U dönüş edərək Azərbaycanı ittiham etməyə başlayıb. Sülh danışıqları layihəsində konkret maddələr mövcuddur. Ermənistan tərəfi isə razılaşdırılmış bəndlər üzrə saziş imzalamaq, razılaşdırılmamış bəndləri kənar atmaq istəyir. Azərbaycan tərəfi məsələyə paket formatında yanaşır. Yəni, bütün bəndlər razılaşdırılmalıdır. Çünki uzun müddətli sülhə mani olan məsələlər var. Misal üçün, Ermənistan Konstitusiyasında Azərbaycana qarşı ərazi iddialarının yer alması. Rəsmi İrəvan bu məsələdə fırıldağa əl atmağa çalışır. Ermənistan Konstitusiya Məhkəməsi qərar verdi ki, istiqlal bəyannaməsi Konstitusiya ilə bərabər hüquqlu deyil və Konstitusiya preambulasında qeyd olunan erməni dövlətçiliyinin əsas prinsiplərinə və istiqlal bəyannaməsində təsbit olunmuş milli məqsədlərə əsaslanaraq müddəası heç bir prinsip və məqsədə istinad etmir. Bu fırıldaqla istiqlal bəyannaməsinin de jure yükünü azaldır və rəsmi Bakının Konstitusiyanı dəyişdirmək tələbini arxa plana keçirmək istəyirlər. Çünki Ermənistan Konstitusiyası məhz istiqlal bəyannaməsinin müddəalarının icrasını vəzifə kimi müəyyən edir. Bəyannamədə isə qeyd olunur ki, Ermənistan dövləti Miatsumu, Qarabağın Ermənistana birləşdirilməsi vəzifəsini icra etməlidir. Azərbaycan buna əsas gətirərək sülh üçün konstitusiyanın dəyişdirilməsini irəli sürür. Ermənistan hakimiyyəti isə Konstitusiya Məhkəməsinin məlum qərarı ilə istiqlal bəyannaməsi heç bir hüquqi əsasa malik deyil görüntüsü yaratmağa çalışır. Məqsəd Azərbaycanı Ermənistanın maraqlarına uyğun sülh sazişi layihəsini qəbul etməyə məcbur etməkdir. Hərçənd rəsmi Bakının prinsipial mövqeyi dəyişməz olaraq qalır. Bütün bunların fonunda rəsmi İrəvanın Bakıya qarşı Qərbi Azərbaycan ittihamları intensivləşib. Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyan Varşava Təhlükəsizlik Konferansında iddia etdi ki, Azərbaycan sülh sazişinin imzalanmasını gecikdirir. O iddiasını bir qədər də irəli daşıyaraq Azərbaycanın Ermənistana qarşı ərazi iddiasında olduğunu fikrini uydurdu. Azərbaycan Qərbi Azərbaycan ifadəsi işlədir. Bu Ermənistanın bütün ərazisi deməkdir. Bizə əmin edirlər ki, bu ərazi iddiası deyil, lakin təəssüratımız tamamilə fərqlidir, Mirzoyan iddia edib. Mirzoyan bununla beynəlxalq ictimaiyyətdə Azərbaycan sülhə qarşıdır rəyini yaratmağa çalışır. Doğrudur, rəsmi Bakı Qərbi Azərbaycan layihəsini dəstəkləyir, lakin burada söhbət azərbaycanlı qaçqınların öz doğma yurtlarına qayıdış hüququnun təmin edilməsindən gedir. Prezident İlham Əliyev də bəyan edib ki, Qərbi Azərbaycana qayıdış tank üzərində yox, maşınlarla, sülh yolu ilə reallaşacaq. Ermənistan Qərbi Azərbaycan məsələsini təhrif etməklə həm azərbaycanlı qaçqınların beynəlxalq hüquqda təsbit olunan qayıdış hüququnun qarşısını almağa, həm də rəsmi Bakını anti-sülhdə ittiham etməyə çalışır. Nikol Paşinyanın MDB dövlət başçılarının Moskva sammitindən qayıtdıqdan sonra verdiyi bəyanatlar da təxribat xarakterli idi. Erməni başnazir Zəngəzur dəhlizi ilə bağlı götürdükləri öhdəliklərdən yayınır, əvəzində özlərinin qondarma sülhün qovşağı layihəsini qəbul etdirməyə çalışır. Azərbaycan bu layihənin həyata keçirilməsinə qarşıdır. Çünki İrəvan 10 milyardlarla dollar gəlir əldə edə bilər. Bakı hesab edir ki, bu gəlirlər Ermənistan ordusunun gücləndirilməsinə istifadə ediləcək. Biz buradakı niyyətləri anlamırıq. Burada iki məqsəd ola bilər. Ya ermənilərin Qarabağa itirdiyinə görə qisas almaq cəhdlərindən qorxurlar, ya da özləri Ermənistana qarşı aqressiv planlar qururlar. Nikol deyir. Ermənistan baş nazirinin çıxışından belə nəticə hasil olur ki, Ermənistan maksimum sülhdən yayınmaq və silahlanmaq yolunu tutub. Burada da hiliyə əl atırlar. Sülhdən yayınmaq üçün Azərbaycanı sülhdə maraqlı olmayan tərəf kimi təqdim edir, paralel olaraq silahlanmanı sürətləndirirlər. Nikol Paşinyanın oktyabrın 3-də Fransaya səfərinin hədəflərindən biri də məhz silahlarla bağlı idi. Bu ilin əvvəlində Ermənistana silahların daşınması üçün Paris-Afina-Tbilisi-İrəvan marşrutu müəyyənləşsə də, Gürcüstanın mövqeyi, xüsusilə ağır texnika və hücum silahlarının keçidinə razı olmaması daha uzaq olan marşrutdan Fransa-İran, Fransa-Hindistan və Hindistan-İran istifadə məcburiyyətini yaratdı. Məlumatlara görə, iyul-avqust aylarında Ermənistana Sezar artilleriya qurğuları, onların komponentləri, həmçinin
tank əleyhinə raket kompleksləri və hava-hava raketləri ilə yanaşı R-511, R-530 hava-hava raketləri, Erix tank əleyhinə idarə olunan raketləri, Alman istehsalı DM-32 qumbara atanları və Panzerfaust 3 tank əleyhinə raket sistemləri, 500-ə yaxın birdəfəli Apilas reaktiv yayılma atəşi sistemləri və ABŞ istehsalı olan 50 ədəd BCM-71 Tau tank əleyhinə idarə olunan raket kompleksləri verilib. Silahların çatdırılmasını Fransa koordinasiya edir. Silahlar Fransanın Orly havalimanından İranın Mehrabad havalimanına göndərilir. Daha sonra İranın Mirac Avia şirkəti silahları birbaşa son təyinat yerinə Ermənistana çatdırır. Hindistandan Ermənistana daşınan silahlar həm Hindistan, həm Fransa istehsalı olanlar İranın Bəndər Abbas dəniz limanına gətirilərək buradan Ermənistana aparılır. İsrail-İran qarşıdurması və bölgədə yaranan gərginlik Ermənistan üçün vacib olan silah marşrutunu da təhlükə altına alır. Paşinyanın Makronla bu məsələni müzakirə etdiyi, daha təhlükəsiz və asan olan Paris-Afina-Tbilisi-İravan marşrutunun işə düşməsi üçün Gürcüstanın razı salınmasını istədiyi haqda məlumatlar var. Bunun fonunda Ermənistanın Fransa və Hindistanla yanaşı artıq Cənubi Koreyadan da ağır hərbi texnika almağa hazırlaşdığı haqda məlumatlar var. Bu ölkənin müdafiə naziri Surem Papikyan sentyabr ayında Cənubi Koreyaya səfər etmişdi. Army Recognition portalı yazır ki, Ermənistan Hyundai Rotem şirkəti tərəfindən hazırlanmış K-2 Qara Panther döyüş tankını almaq niyyətindədir. Baş verənlər Ermənistanın yeni təxribatlara hazırlaşdığından xəbər verir. Rəsmi İravan bir tərəfdən Azərbaycanın sülhdən yayındığını rəyini formalaşdırmaq məqsədi ilə informasiya təxribatı həyata keçirir, digər tərəfdən ordusunu hücum silahları ilə təchiz edir. Bu kontekstdə Azərbaycan Müdafiə Naziri Zakir Həsənovun orduya hazır ol əmri verməsi xüsusilə diqqət çəkir. Müdafiə Naziri xidməti müşavirədə qoşunların döyüş qabiliyyətinin daim yüksək səviyyədə saxlanılması, ayıq sayıqlığın artırılması, eləcə də revanşist qüvvələrin şərti sərhəddə ehtimal olunan bütün təxribatlarına qarşı preventiv tədbirlərin görülməsinə hazır olmaqla bağlı aidiyyatı üzrə konkret tapşırıqlar verilib. Bu o deməkdir ki, rəsmi Bakıda Ermənistanın sərhəd təxribatlarını genişləndirəcəyinə dair məlumatlar var və ordumuz mümkün təxribatlara qarşı hazırlıq vəziyyətinə gətirilib. Bölgədə baş verənlər və Ermənistanın silahlanması fonunda belə təxribatlar gözlənilməndir. Burada əsas hədəflərdən biri də COP29 iqlim tədbirinin pozulması ola bilər. Azərbaycan COP29 tədbiri zamanı qlobal sülhün təşəbbüsünü irəli sürüb və artıq yüzlərlə ölkə bu təşəbbüsü dəstəkləyib. İstisna deyil ki, Ermənistan havadarlarının, xüsusilə Fransanın dəstəyi ilə COP29 ərəfəsində sərhəd təxribatlarına əl ata və beynəlxalq ictimaiyyətdə Azərbaycan bizə hücum edib iddialarını yayaraq rəsmi Bakının sülh təşəbbüsünü pozmağa cəhd göstərə bilər. Belə bir təxribat və qarşıdurmanın genişlənməsi Ermənistana həm də sülh gündəliyini arxa plana keçirmək üçün lazımdır. O baxımdan Ermənistanın təxribat hücumları istisna edilməməlidir. Hərçənd baş verə biləcək təxribatlar Ermənistana baha başa gələcək. Prezident İlham Əliyev də Ermənistanın silahlanması ilə bağlı xəbərdarlıq edib. Bugün Ermənistanı silahlandıran qərb ölkələri görəsən nə fikirləşirlər? Hesab edirlər ki, biz buna göz yumacağıq. Yoxsa ki, biz gözləyəcəyik ki, bax, bu binalar da bugünə düşsün. Xeyr, gözləməyəcək. Heç kim bizi çəkindirə bilməz. Biz öz gələcək inkişafımızı, təhlükəsiz həyatımızı təmin etməliyik və təmin edəcəyik. Ermənistana da mən, bax, burada dağıntılar arasında xəbərdarlıq edirəm. Dayandırın bu təhlükəli oyunları. Bir tərəfdən sülhdən danışırlar, yalan falan şeylər danışırlar. Digər tərəfdən geniş miqyaslı silahlanma gedir. Silahları da kim verir onlara? Fransa və onun kimi anti-Azərbaycan ölkələr. Və o silahlar nə üçün onlara verilir? Pulsuz. Hani yenə də bax, bizim şəhər kəndlərimizi bu vəziyyətdə salmaq üçün. Nə qədər çalışsalar da heç nə alınmayacaq. Ermənistan təhlükəli oyunlara qoşulur. Və ikinci Qarabağ müharibəsinin tarixçəsi onların yadından çıxmasın. Onların yadından çıxmasın ki, necə diz üstə bizdən imdad diləyirdi.
necə Rusiya müraciət eləyirdi gündə bəlkə 10 dəfə ən yüksək səviyyədə ki, müharibə dayandırılsın. Bu onların yadından çıxıb. İndi yeni sahiblər tapıblar. O sahiblər qabağında diz üstə yürüyürlər. Antiterror əməliyyatı onların yadından çıxmasın. Yadından çıxmasın ki, hətta o coğrafyada biz istədiyimizə nail ola bilmişik. Heç kimə baxmadan, heç nəyə baxmadan separatçılığın kökünü kəsmişik cəmi bir neçə saat ərzində. Əgər Cəbrayılı şəhəri azad etmək üçün bizə bir həftə lazım idisə, Qarabağı 44 günə azad etmişiksə, separatçıların o yuvası olan o bölgələri cəmi bir neçə saat ərzində azad etmişik. Bizimlə zarafat eləməsin heç kim və səbrimizlə də oynamasın. Prezident İlham Əliyev Cəbrayıl şəhərində inşa olunan yaşayış kompleksinin açılışı zamanı Ermənistana xəbərdarlıq etdi. Seçim Ermənistanın ya sülh içində yaşamaq üçün təxribatlardan əl çəkməli və Azərbaycanla razılaşmalıdırlar, ya da istənilən təxribatın ağır nəticələrini yaşayacaqlar.